çok sevinçliyim ki 13. aşbazlık kursunu birincilikle bitirdim. Ordunun en vacib kollarından biri olan aşbazlık ixtisasıdır. Sevinçliyim ki qalib ordu sıralarında xidmət edirəm. 13. aşbazlık kursunda 2-ci yerə nail olduğum için çok sevinçliyim. Kurs zamanı müəllimlerin bizə öyrətdikləri bilik ve bacarıqları xidmətim zamanı yerine yetirəcək. Aşbaz hazırlık kursunun 13. buraxılışının 3-cü yerinə nail olduğuma görə çox sevinirəm. Daim aşbazlıq bilimi təkmilləşdirəcək və əsgər yoldaşlarıma dadlı və tam dəyərli qidalar hazırlayacağam.